İlk önce rəqibi təbrik eləmək istəyirəm. Bildiğiniz kimi rəqibimiz grup lideriydi. Onların möhtəşəm azarkeş dəstəyi də vardı bu günləri. Həm də bizə qarşı, biz ekspres baxına bir neçə dəfə görüşmüşük. Həmişə görüşlərimiz gərgin mübarizə şəraitində keçib. Bugün də həmin bir oyunlardan birini şahid olduq. Grup liderinə qarşı təbii ki, komandada xüsusi motivasiya olur. Baxmayaraq ki, ilk topu biz bıraxdıq. Dalıca komanda əzmkarlıq nümayiş etdirərək rəqibin qapısından 3 top keçir və qalib gəldi. Məqsədimiz artıq qrup liderini məğlub edəndən sonra qrup lideri uğrunda mübarizə aparmaqdır. Çünki bildiyiniz kimi qrupdan 4 komanda çıxır. Biz də istəyirik ki, qrup liderlərindən biri kimi növbəti mərhələyə vəsiqə qazanaraq o biri tərəfdən nisbətən zəif rəqibindən düşüb və yarım final mərhələsinə adlayaq. Əsas məqsədimiz budur. Mən bir daha təşkilatçıları təbrik eləmək istəyirəm. Çox gözəl bir turnir təşkil ediblər. Həqiqətən yüksək səviyyədədir. Həm çəkiliş baxımından, həm hakim baxımından, həm təşkilatçı baxımından, komandalara qarşı göstərilən münasibət, şərait çox yüksək səviyyədədir və təşkilatçılara minnətdarlıq edirəm. Xəyallar ölkəsi Amerika. Əslində, Amerikada olmaq üçün green card və ya viza almaq vacib deyil. Bunu etmək üçün heç okeanı daşmaq ehtiyacı yoxdur. Arzunuzu Beverly Hills restoranı reallaşdırır. Keçmiş illərin şahidi olmaq, unudulmaz Hollywood aktyorlarının əhatəsi, rock'n'rollun kralı Elvis Presley və digər əfsanələrin musiqiləri və dadına doyum olmayan Amerikan burgeri və daha nələr nələr. Bütün bunlar Beverly Hills'da. Amma Kaliforniyada yox, dəniz molda. Maraqlı, rəngarəng və göz oxşayan interyer. Hər zaman güləriz və peşəkar personalımız sizi gözləyir. Burada bütün özəl tədbirlər üçün hər şərait nəzərə alınıb. Həftə içi və həftə sonu canlı musiqi, müxtəlif retro və xarici rəqslər. Əhval ruhiyyənizi pik həddə çatdıracaq. Amma bitmədi. Bizə zəng edin, öncədən rezerv edin. Oyun çox maraqlı keçdi. Buradan Bank Respublika kollektivini, futbolçularını təbrik edirəm. Gözəl oyun sərgilədilər. Oyunun başlarında real episodlarımız oldu. Sadəcə dəyərləndirə bilmədik. Vurmayana vurarlar prinsipi işə düşdü və heç nədən qapımıza qol bıraxdıq. Oyunu çevirmək istədik. Episodlarımız oldu, yenə dəyərləndirə bilmədik. Yenə adi episodda qol bıraxdıq. Yenə eyni vəziyyət. Amma ümid edirəm, bundan sonraki oyunlarda gözəl nəticə göstərir, yenidən əvvəlki nəticəmizi bərpa edəcək. Komandamızda biraz arxanlıq var idi açığı. Yəni, 3 oyunda uduzmamışdıq, 4 oyunda uduzmamışdıq, cəmi 1 qol bıraxmışdıq və ilk dəfə hesabda geriyə düşdük. Biraz təlaş hiss olundu komandamızda. Yaxşı qrupda aldıq məğlubiyyətin azından. Səhvlərimizdən nəticə çıxacağımız üçün bir şans yarandı biz üçün. Qrupdan çıxmağı 90% demək olar ki, təmin eləmişik. O baxımdan problem yoxdur. Sadəcə olaraq yüksək pillələrdə ən azından yekunlaşdırmaq lazımdır ki, qrup ki, digər komanda bir qrupdan ən azından nəticələrin əsasən zəif komandaya düşə bilək. Növbəti oyunumuz bir tur strategiyadan sonra qapılanmaqda o oyuna gözəl nəticə edəcəyimizə inanıram. Görək, inşallah yaxşı olacaq bizim komandamız. Səmimiyyəti bölüşürük. Dostluğu bölüşürük. Doğmalığı bölüşürük. Sevgini bölüşürük. Doğmalarımız, sevdiklərimiz və dostlarımız üçün Gədəbəy dağlarından suyun ən saf halını sizinlə bölüşürük. Slavyanka, Gədəbəy dağlarından bütün Azərbaycana. İlk öncə təşkilatçılığa görə sizlərə təşəkkürümüzü bildiririk. Çox yüksək səviyyədə hər bir şey təşkil olunub. Kapital Bank komandası olaraq bu gün də növbəti qələbəmizi aldıq. Rəqibimiz kifayət qədər yaxşı oyun sərgilədi. Oyunun ilk dəqiqələrində kompakt oyun təşkil eləməklə
bir növ bizim irəli çıxmağımıza imkan vermədilər. Lakin komandanın yüksək əzmi sayəsində bu çətin vəzifənin də öhdəsindən gələ bildik və bugün də qalibiyyətlə ayrıldıq. Gələcək oyunlarında həm rəqiblərimizə, həm özümüzə uğurlar arzulayırıq. Təşkilatçılara da işlərində uğurlar. Təşəkkür edirik. Beş illik qısa tarixinə baxmayaraq, fəaliyyət göstərdiyi Fintex və avtomatlaşdırma sahəsində Altair Technologies qabaqcıl şirkətlərdəndir. Azərbaycanda fəaliyyət göstərən bütün bank, pərakəndə şəbəkələri və digər böyük şirkətlərlə əməkdaşlıq edən şirkət, xəzinə, naxt vəsait axışı, anbar və logistika, pərakəndə ticarət kimi sahələrdə həllər təklif edir. Şirkətinizdə hər hansı prosesi avtomatlaşdırmaq və xərclərinizi azaldaraq işi sürətləndirmək istəyirsinizsə, Altair Technologies həlləri sizə uyğundur. Yenə də bizdə gərgin bir oyun keçdi. Çempionatın ən gərgin oyunlarından biri keçdi. İlk qolu buraxdıq, yəni 1-0 top buraxmamıza baxmayaraq. Sonradan komandamız toparlandı və layiqincə mübarizə apardı və haqq etdiyi qələbəni qazandı. Yəni əvvəldə dediyim kimi, yəni çempionatın demək olar ilk oyunlar biz bəxtsizliklə üzləşmişdik biraz. Yəni komanda oyunu alınmırdı bizdə. Düzdür, fərdi cəhətdən çox güclü oyuncularımız var, amma kollektiv şəkildə oyunumuz alınmırdı. Bu da ilk çempionat təcrübəsi olmasından asılıdır. Yəni heç vaxt biz çempionatda oynamamışıq Xalqbank olaraq. Amma sonradan önce komanda toparlandı və Xalqbankın təmsil etdiyimizi anladıq və daha sonra daha layiqli mübarizə aparmağa başladıq. Yəni çempionatın indi önəmi bizim üçün odur ki, Zəfər Kubokudur və bu bizim 44 günlük müharibədə qələbəmizin nəticəsi olaraq şəhidlərə demək olar həsr olunur. Bu şəhidlərdən biri də Xalqbank da şəhid verib. Yəni bizim Mingəçevir filialının direktoru Mixail Həmidov şəhid olubdur. İndi çempionata biz ilk öncə uğursuzluqla nəticələnirdi. Mən daha bu qədər əminliklə danışa bilmirdim, ona görə adını çəkmirdim. İlk növbədə yəni Mixailin ruhuna itaf eləyəcəyik. İnşallah bundan sonraki oyunlarda da qələbə qazanıb daha yüksək pillələrdə başa vuracaq çempionatı. VTB-yə də və digər təşkilatçılara, hamıya, bütün komandalara təşəkkür edirəm. Ölkənin qabaqcıl rəqəmsal çap və istehsal imkanlarına malik Azimut reklam şirkəti sürətli inkişaf edən korporativ təchizatdır. Fəaliyyət sahələrimiz ofset və rəqəmsal çap, daxili və küçə reklamı, promo hədiyələr və pərakəndə üçün POSM məhsulları əhatə edir. Loqonuzu daşıyacaq hər hansı məhsul üçün bizə müraciət edin. Markanıza güc və yeni ideya qataq. Deməli, 5-ci oyunumuza çıxdıq. 3 qələbə, 1 HCC, 1 məğlubiyyət. 4-1 finala vəsqə qazandıq. Sonuncu tur, 6-cı tur Paşabankla oyunumuz qalıb. Çox çətin oyun olacaq. Biz hər oyuna qələbə ruhu ilə çıxırıq. Komandada ruh yüksəkliyi var. Hər şey öz qaydasında gedir. İnşallah məşqlərimizdə Paşabanka qarşı necə oynayacağımız haqqında taktikalarımız və göstərişlərimiz olacaq. Hədəfimiz bu çempionatda medal götürmək. Yəni ilk hədəfimiz olaraq 4-1 finala vəsqə qazandıq. Bundan sonra da inşallah finalda oynayıb bu çempionatda medal qazanmaqdır fikrimiz.